Ermənilər isterika içində Rusiya-Ukrayna müharibəsi başlasa Azərbaycan Zəngəzura hücum edəcək. Rusiya-Ukrayna münaqişəsi xüsusən də uzun müddət davam edərsə, Azərbaycan dərhal Ermənistana qarşı xüsusən də sünik istiqamətində geniş miqyaslı hərbi əməliyyatlara başlayacaq. Alpaz xəbər verir ki, bu iddia ilə erməni hərbi ekspert Karin Hohanisyan çıxış edib. Onun fikrincə, Azərbaycan Rusiya-Ukrayna müharibəsi olmasa belə Bakıyan azı blitzkriqə gedəcək. Üstəlik, Ermənistanı Zəngəzur dəhlizi adlandırılan layihəni reallığa çevirməyə məcbur etmək üçün bu yaxın gələcəkdə baş verəcək. Qeyd edək ki, erməni siyasi cəmiyyəsində hələ də o qorxu var ki, Azərbaycan ordusu Zəngəzur istiqamətində hərbi əməliyyatlara başlayacaq. Bunu da onunla əsaslandırırlar ki, Azərbaycan Prezidenti İlham Əliyev çıxışlarının birində əgər Ermənistan Zəngəzur dəhlizinə icazə verməsə, bunu zorla həyata keçirəcəyik deyib. Lakin dövlət başçısı dəfələrlə bəyan edib ki, Azərbaycanlıların qədim Azərbaycan torpaqları olan Zəngəzurda yaşaması dinç şəkildə baş verəcək. Biz heç vaxt deməmişik ki, Zəngəzura İrəvana tarixi torpaqlarımıza tan üzərində gedəcəyik. Əksinə, bütün bunlar dinç şəkildə baş verəcək. Ermənilərin isterika içində olması, Hohanisyan kimi ekspertlərin bu cür qorxulu fikirlərlə çıxış etməsi 44 günlük vətən müharibəsinin təsirləridir və onlar hələ də baş verən hadisənin şokundan çıxa bilmirlər. Ona görə də mütəmadi olaraq Azərbaycanın Ermənistana hücum edəcəyini dilə gətirirlər. Lakin undurlar ki, Ermənistandan fərqli olaraq Azərbaycan işğalçı dövlət deyil, başqa ölkələrin ərazisində gözü yoxdur və bölgədə sülh istəyir. Bunun üçün də zəruri addımlar atır. Amma ermənilər daha bir müharibə istəyirlərsə, Azərbaycan dövlətinin vəzifəsi və hüququdur ki, düşmənin başını əssin. Əgər ermənilər hücum edərlərsə, o zaman öz dövlətlərinin müqəddəratını sual altında qoymalı olacaqlar.